Hörmətli izləyicilər, Sabunçu vağzalının tam arxasında təmirli bir həyət evimiz çıxıb satışa. Sənəd bələdiyyə, kommunalların hər biri qaydasındadır. Giriş hissədə belə bir mətbəx. Daxil olduq. Növbəti bir otağımız. Evimiz yeni təmir olunub, yaşayışlı ev olub, təmiri yeni tamamlanıb. Hamam otağı addelini. Həmçinin sanitar qovşaq ayrılıqda yerləşir. Növbəti bir otağımız. Ümumilikdə iki otaq, bir mətbəx hissədən ibarətdir. Qiymət də münasib qoyulub. Yerləşmə yeri dediyim kimi Sabunçu vağzalının tam arxasındadır. Vağzala 100 metr məsafədə. Sənəd də bələdiyyədir, kommunallar hamısı qaydasındadır. Qiymət ekranda qeyd olunacaq. Buyurun əlaqə saxlayın.